Psoriyaz bizim dilimizde pullu demirov xəstəliyi, dəri xəstəlikləri arasında ən geniş yayılmış xroniki iltihabı bir xəstəlikdir. Psoriyaz xəstəliyi növündən asılı olaraq bədənin müxtəlif nahiyələrində müxtəlif səbkilərdən özünü göstərir ki, daha çox qızarıqlıq fonunda üzəri ağ kəpəklə örtülü səbkilərdir. Psoriyaz xəstəliyi çox etiologiyalı bir xəstəlik olduğuna baxmayaraq, birinci yerdə genetik nəzəriyyə əsas yer tutur. Psoriyaz xəstəliyinin yaranma səbəbləri çoxdur, amma ilk növbədə genetik nəzəriyyə durur. Bundan sonra ardıcıl olaraq travmalar böyük rol oynayır, bakteriyal və infeksiyon xəstəliklərin də rolunu qeyd etmək lazımdır. Psoriyaz xəstəliyinə diaqnoz qoymaq üçün ilk növbədə klinik əlamətlər bizə vacibdir, hansı ki burada psoriyaz triadası deyilən bir fenomen, xəstəliyin səpkiləri qaşıdıqca mum ləkəsə fenomeni və sonradan gördüyümüz nöqtəvari qan sızmalarıdır. Psoriyaz xəstəliyinin növünü təyin edərək, etioloji səbəbi aydınlaşdırılır, son protokola uyğun müalicə olunur.